İndi bizi həm müharibədən əvvəl, həm müharibə zamanı, həm də bəziləri müharibədən sonra hədələməyə çalışırdılar və çalışırlar. Amma bütün bu səylər puça çıxdı. Çünki heç kim bizim iradəmizi əyə bilməz. Biz öz layiqətimizi, öz qürurumuzu, öz müstəqilimizi heç kimə güzəşdə getməyəcək. Bunu hər kəs bilsin. Və bizi hədələməyə çalışanlar, indi hardadırlar, hər kəs görür. Hamı üçün dərs olmalıdır, ibrət olmalıdır. Azərbaycanla, diktat dili ilə, hədə-qorxu dili ilə heç kim danışa bilməz.